İnternetin bir hüquq olması məsələsi müdafiə edilənlərin arqumentləri aydındır, amma bunun əksini müdafiə edilənlərin arqumentləri də maraqlıdır. Məsələn, onlar deyirlər ki, biz internetin özünü bir hüquq kimi qəbul etsək, hansısa bir texnoloji bir vasitəni hüquq kimi qəbul etmiş olacağıq və bu da bizim gələcəkdə yanlış olan şeyləri hüquq kimi qəbul etməyimizə gətirib çıxaracaq. İnternetə çıxışı olan hüquqdan danışmazdan əvvəl ümumiyyətlə internetin definisiyasını versək yaxşı olar. Ümumi qəbul olunmuş yanaşma belədir ki, internet bir-biri ilə qlobal şəkildə bağlanmış kompüterlər şəbəkəsidir və internetə çıxışın bir hüquq olub-olmaması məsələsi akademik belə sferada geniş müzakirə olunan məsələdir. Bir qrup deyir ki, internet hüququ özlüyündə var. Bir qrup deyir ki, internet hüququ yoxdur, sadəcə internet ifadə azadlığına və digər hüquqlara çatım üçün bir vasitədir. Bu internetin bir hüquq olması məsələsi müdafiə edilənlərin arqumentləri aydındır, amma bunun əksini müdafiə edilənlərin arqumentləri də maraqlıdır. Məsələn, onlar deyirlər ki, biz internetin özünü bir hüquq kimi qəbul etsək, hansısa bir texnoloji bir vasitəni hüquq kimi qəbul etmiş olacağıq və bu da bizim gələcəkdə yanlış olan şeyləri hüquq kimi qəbul etməyimizə gətirib çıxaracaq. Amma bu akademik sferdə olan müzakirəni bir tərəfə qoysaq, internetə çıxışın özünün hansısa bir hüquqlara təsir etməsi ilə bağlı məsələlər artıq aydınlaşıb. Məsəl üçün, Avropa İnsan Hüquqları Məhkəməsi öz prezident hüququnda belə bir mövqe ortaya qoyub ki, internetə çıxış hüququ ifadə azadlığının bir tərkib hissəsidir. Çünki özlüyündə nəhəng, belə deyək də, nəhəng həcmdə olan informasiyanı saxlamaq və ötürmək qabiliyyətinə malikdir. Ona görə də bu informasiya çıxışı asanlaşdırır. Bu da öz növbəsində ifadə azadlığının bir tərkib hissəsi hesab olunur. Bundan başqa, məsələn, ifadə azadlığının qorunması ilə bağlı BMT-nin xüsusi məruzatçısının mövqesi var. İnternetə çıxışın bir ifadə azadlığının tərkib hissəsi olması ilə bağlı və dövlətlər də artıq məsələyə öz münasibətlərini bildirməyə başlayıblar. Məsəl üçün, artıq 2000-ci ildən Estoniyada, yəni Estoniya biraz IT məsələsində irəli gedən ölkədir. 2000-ci ildən artıq Estoniyada internetə çıxışın bir fundamental insan hüququ olması qəbul edilib. Sonra 2009-cu ildə Fransada, 2010-cu ildə Kosta Rikada, onlar konstitusiya məhkəmələri, Fransada Konstitusiya Şurası, Kosta Rikada Konstitusiya məhkəməsi deyib ki, faktiki olaraq internetə çıxış bir insan hüquqlarından birini təşkil edir. Azərbaycanda sırf interneti tənzimləyən ayrıca bir qanunvericilik aktı yoxdur. Amma ayrı-ayrı qanunlarda internetlə bağlı hansısa bir maddələrə rast gəlmək olur. Məsələn, telekommunikasiya haqqında qanunda, informasiyalaşdırma və informasiya mühafizəsi haqqında qanunda bu internetin tənzimlənməsi ilə bağlı müddəalara rast gəlmək olur. Gələk internetə çıxışla bağlı dövlətin hansı öhdəlikləri var? Ümumiyyətlə dövlətin yanaşması necə olmalıdır? Ümumiyyətlə beynəlxalq yanaşma belədir ki, internet özü bir konsepsiya kimi, mərkəzsizləşdirilmiş bir konsepsiya kimi qəbul olunur. Yəni vahid bir orqan yoxdur ki, internetə nəzarət eləsin. Amma Azərbaycanda vəziyyət bir qədər fərqlidir. Azərbaycanda internetin tənzimlənməsi icra hakimiyyəti orqanına tapşırılıb. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinə, hansı ki, əvvəllər adı Rabitə və Yüksək Texnologiyalar Nazirliyi idi. Bu da özündə bir sıra problemlər gətirir. Çünki əvvəlcədən dedik, internet özü bir konsepsiya olaraq mərkəzsizləşdirilmiş bir yanaşmadır da, belə deyək. Amma Azərbaycanda belədir ki, həm onun idarə olunması, həm internet servis provayderlərinin lisenziyalaşdırmanın verilməsi bir icra hakimiyyəti orqanına tapşırılıb. Bu da bir mənfi trend hesab olunur. Çünki siz əgər bir yanaşma üzərində, dövlətin üzərində hakim mövqeyini qurursunuzsa, bu sizin hüquqlarınıza da müdaxilədir. Məsələn, ifadə azadlığınıza müdaxilə təşkil edə bilir, özəl həyatınıza müdaxilə təşkil edə bilir. Bunlara sonrakı, yəni rəqabətlə bağlı məsələlərdə toxunacağam. Amma əsas onu demək lazımdır ki, Azərbaycanda hal-hazırda demək olar ki, internet servis provayderlərinin əksəriyyəti dövlətin belə nəzarətindədir. Bu da məsələn anti-intisar haqqında qanunda aydın bir şəkildə göstərilib ki, əgər bazarda hansısa bir oyunçunun payı 35%-dən artıqdırsa, o hökmran mövqeyə malik olan oyunçu hesab olunur. Dövlət də hal-hazırda internet bazarında hökmran mövqeyə malik oyunçudur. Gələk bunun mənfi nəticələrindən nələr ola bilər? İnternet servis provayderləri əgər özəl şəkildə fəaliyyət göstərirlərsə, onlar belə deyək də, o tələb təklif iqtisadiyyatda belə bir qanun var ki, özünü tənzimləyir və keyfiyyət məsələsinə də təsir eləyir. Məsələn, biri deyir ki, mən bu qiymətə bu qədər təklif edirəm, o biri deyir ki, yox, mən bu qədər qiymətə bu qədər təklif edirəm və o da qiymətin azalıb keyfiyyətin artmasına səbəb olur. Amma bu dövlətin monopoliyasına keçirsə, internetə nəzarət, onda artıq dövlət öz istədiyi qiyməti qoyur və istədiyi keyfiyyətdən də istifadə edir. Bu birbaşa, yəni keyfiyyətin azalmasına gətirib çıxara bilən bir səbəbdir. İkinci məsələ özəl həyata müdaxilə ilə bağlı bir məsələ meydana çıxır ki, əgər
özəl provayderlər yox, dövlət buna nəzarət edirsə, bu deməkdir ki, dövlətin həmin o internet vasitəsilə ötürülən datalara həmişə birbaşa müdaxilə etmə imkanı var. Ona görə də bu əslində xüsusi qanunvericilik aktlarla tənzimlənməlidir, amma Azərbaycanda geniş şəkildə tənzimlənmir. Düzdür, məsələn, əməliyyat axtarış fəaliyyəti haqqında qanunda müəyyən maddələr var, amma geniş şəkildə tənzimlənmir. Beynəlxalq təcrübəyə baxsaq, məsələn, Amerikada bununla bağlı xüsusi akt qəbul olunub, Böyük Britaniyada xüsusi akt qəbul olunub ki, məsəl üçün əməliyyat axtarış orqanları olsun, istintaq fəaliyyətini həyata keçirən orqanlar olsun, onların o geniş səlahiyyətlərini balanslaşdırmaq üçün qanunvericilik aktları qəbul olunub. Amma Azərbaycanda təəssüf ki, vəziyyət bu cür deyil. Sonrakı məsələyə gələndə dövlətin bu monopoliyası regionlarda da internetin keyfiyyətinin aşağı düşməsinə səbəb ola bilən bir məsələdir. Çünki rəqəmsal bölünmə anlayışı var, digital divide. Bu o deməkdir ki, məsələn, şəhər ərazisində olan internetin belə keyfiyyəti ilə, sürəti ilə və yaxud da internetə çıxışla bölgələrdə olan bir-birindən kəskin şəkildə fərqlənir, bölgələrdə olan aşağı olur. Və belə deyək, dövlət həmin o bölünməni aradan qaldırmaq üçün müəyyən tədbirlər planı hazırlayıb irəli sürməlidir. Məsəl üçün özəl oyunçuları deməli deyək, bazara buraxmalıdır və yaxud da ki, qiymətlər paketi hazırlamalıdır və yaxud da hansısa bir özəl tədbirlər görməlidir ki, o rəqəmsal bölünməni aradan qaldırsın. Amma Azərbaycanda vəziyyət tam tərsidir. Dedik ki, Azərbaycanda dövlətin nəzarətindədir. Ona görə də bu rəqəmsal bölünməyə birbaşa təsir edir. İndi biz Dövlət Statistika Komitəsinin belə deyək məlumatlarına inansaq, Azərbaycanda rəqəmsal bölünmə yoxdur, amma beynəlxalq başqa sənədlər var ki, məsələn, Asiya İnkişaf Bankının Azərbaycanla bağlı bu internet məsələləri ilə bağlı bir hesabatı var ki, orada göstərir ki, Azərbaycanda rəqəmsal bölünmə var. Çünki kənd ərazilərində və yaxud da rayon ərazilərində olan internetə çıxışa imkanı olan insanların sayı şəhər ərazilərində olan insanların sayından azı 20% azdır. Buna görə də bu dövlətin belə hökmran mövqeyi, monopoliya qurması internet üzərində insanların internetə çıxışına da mənfi təsir göstərir. Düz onun başqa səbəbləri də var rəqəmsal bölünmənin. Birincisi infrastruktur məsələsidir, ikincisi də ki, bu rəqəmsal savadlılıq məsələsidir. Amma hər bir halda bu aydın məsələdir ki, dövlət əgər bu regionlara özəl oyunçular buraxmırsa, bu özü də rəqəmsal bölünməyə təsir edən amillərdən biridir. Başqa bir məsələ budur ki, regionlarda dövlət özəl oyunçuları buraxmamaqla yanaşı, məsəl üçün belə deyək, ictimai bir nöqtələr qurur ki, hansı ki, orada məsəl üçün Wi-Fi pulsuzdur, gedib istifadə edirsiniz. Onu da özəl oyunçular təmin eləmir, dövlət təmin edirsə, bu da yenə həmin o özəl həyata müdaxilə məsələsinə gəlib çıxır. Məsəl üçün adam özü pul verib özəl xidmətdən istifadə edə bilmirsə, o deməkdir ki, gedib məsəl üçün ictimai hardasa qoşulur, orada belə internet mübadiləsindən istifadə eləyir. O da məsələn dövlətin nəzarətindədirsə, dövlət asanlıqla gəlib o məsələyə də müdaxilə edə bilir və həmin o internet vasitəsilə ötürülən məlumatları asanlıqla belə deyək, nəzarət edə bilir. Yəni götürüb əməliyyat axtarış fəaliyyəti olmadan belə, yəni bunu nəzarət etmək üçün hansısa bir belə deyək, qurum və yaxud da ki, hansısa bir akt olmadığına görə qanunvericilik aktı dövlətin bu sahədə əl qolu belə deyək, çox açıqdır. Ona görə də Azərbaycanda internetə çıxışla bağlı əsas problemləri vurğulayanda ən birinci onu demək lazımdır ki, birincisi dövlət bu məsələdə monopoliya qurub və özəl oyunçuları bazara buraxmaqda maraqlı deyil. İkincisi bu məsələ birbaşa ifadə azadlığına və özəl həyata təsir eləyir. Onun da səbəblərini sadaladıq. Başqa bir səbəb kimi də bunu demək olar ki, özəl belə deyək, xidmətlər olduqda insan özü seçə bilirdi hansı xidmətdən istifadə edəcək və bu texnologiya artıq elədi ki, o birbaşa insan hüquqlarına təsir edir. Mən məsəl üçün daha çox pul ödəyərək ifadə azadlığını daha çox təmin edən və özəl həyata daha çox belə deyək, təminat verən provayderin xidmətinə istifadə edə bilirəm. Amma dövlət bu məsələyə müdaxilə edəndə və monopoliya quranda artıq mənim imkanlarım azalır. O deməkdir ki, mənim ifadə azadlığımla məhdudlaşır, mənim özəl həyatın qorunması məsələsinə məhdudlaşır. Bu hökmran mövqeyi özü məhkəmə perspektivlərinə də təsir edir internetə çıxışla bağlı. Çünki özəl provayderlərlə mənim aramda bir müqavilə varsa, mən onu gedib məsəl üçün mülki məhkəmələrdə həll eləyirəm. Amma mənim belə deyək, bərabərlik məsələsi pozulursa, mənim azad iradə ifadəm yoxdursa, o zaman artıq bizim aramızda olan mübahisələr mülki məhkəmələr tərəfindən yox, inzibati məhkəmələr tərəfindən həll olunacaq. Bu da başqa bir məsələdir. İndi internetə çıxışın tənzimlənməsi, onun məhkəmə mübahisələri ilə bağlı da məsələ bir qədər beynəlxalq yanaşmada fərqlidir. Məsəl üçün Avropa Şurasının dövlətlərə, üzv dövlətlərə belə bir tövsiyəsi var ki, mümkün qədər
bu praktikadan qaçsınlar, yəni internetə çıxışın kəsilməsi ilə bağlı. Çünki yəni birbaşa dedikdə ifadə azadlığından çıxışı təmin edən bir vasitədir. Amma Azərbaycanda praktika bundan bağlı bir qədər fərqlidir. Məsəl üçün həmin o internet servis provayderlərindən sizin aranızda olan müqaviləyə baxsaz, məsəl üçün mütləq belə bir şərt tapa bilərsiniz ki, məsələn bu aylıq sizə bu xidmət təklif olunacaq və ayın sonunda pulu ödəməsəz belə eləyək, bu kəsiləcək də, yəni sizin internetiniz belə qısaca desək. Amma dediyim kimi beynəlxalq yanaşma belədir ki, internetə çıxışın kəsilməsi, yəni sonuncu vasitə, last resort kimi istifadə olunmalıdır. Amma Azərbaycanda bu məsələnin də tənzimlənməsi bir qədər problemli məsələdir.